أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا حول ولا قوة إلا بالله العلي العظيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا سيد الأولين والآخرين أبي القاسم محمد وعلى آله الطيبين الطاهرين المعصومين المظلومين المنتجبين المكرمين واللعن الدائم على أعدائهم ومخالفيهم أجمعين من الآن إلى يوم الدين أما بعد قال الحكيم في كتابه الكريم ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا إليه راجعون صدق الله العلي العظيم. Aziz, mühterem izleyiciler, belalar ki insanlar müptela olur, karşıya çıkır. Belalar, müsibetler neçə qisimdir, neçə növdür. Bir növü iqabi üqubəti deyirlər, üqubət baxımından, yəni əməllərin, günahların cəzası müqabilində insana yetişir ki, Allah Teala Qur'an-ı Kerimdə işarə eləyibdir. Ma əsabəkum min musibə fəbimə kəsəbət əydikum və ya'fu ən kəsir. O müsibətlər ki, sizə yetişir, qarşınıza çıxır, o müsibətlər sizin öz qazandığınız, özünüzün etdiyiniz əməllərə görədir. Və ya'fu ən kəsir, hələ Allah bir çoxlarını, çox günahları Allah Teala əff eləyir onlara görə ki, iqab vermir. Bu ayədən bu cürə düşünülür ki, bəli, bir para bəlalar, müsibətlər ki, müftəla oluruq biz, öz əməllərimizin cəzasıdır. Necə ki, şeirdə var, incihan kuhəst və fe'lima nida, suyma ayəd nidahara sədə. Bu cahan, bu dünya bir dağdır. Necə ki, insan qalar bir dağın qoynunda, nəhəng bir dağın qoynunda və səda, səs çıxardar, bir hayqırar, bir səda çıxardar və özünün dediyi səsi, sözü bir neçə saniyədən, bir saniyədən sonra ki, eşidər. Əgər bir insan qalıb dağın qoynunda bir gözəl bir söz, bir ifadə işlətsə, həmin sözü eşidəcək, yox, bir yaraşmaz, gərəkməz bir söz ifadə eləsə, işlətsə ki, bir lazımsız bir söz desə, təhqiramiz bir söz desə, onu da eşidəcəkdir. Ki, dünya da o cürə. Yəni, yaxşı əməllər görsək, o əməllərin mükafatını Allah verəcək. Pis əməllərdə görsək ki, pis işlərdə görsək, onun cəzasını mütləq görərik. İncəhan kuhəst və feylma nida, suyma ayəd nidahara səda. Ey ki, bədkərdi, ey mən məbaş, zəan ki, toxməz, bir oyanət xudaş. Ki, ey ki, günah eləyən, pislik eləyən kəs, elə ki, pislik eləmsən, arxayın oturma ginən, bil ki, bir toxum əkmisən ki, o bir toxumdur ki, mütləq və mütləq onu cüzərdən, ortalığa aşikara çıxardan Allahdır ki, Allah onu aşikara çıxardacaq. Bəli ki, bir para günahlar, müsibətlər ki, giriftar oluruq, başımıza gəlir dünyada, qarşımıza çıxır, o öz əməllərimizin müqabilindədir, özümüzün qazandığı, necə deyərlər, dırnaq arası, öz qazandığımızdır, qazancığımızdır ki, Allah Qur'an-ı Kerimdə buna dedik, işarə eləyir. Odur ki, mümin, müsəlman
gerek o belalar bize yetişmemişten qabaq, günahları ki eləmişük, onlar yetişmemişten qabaq ne kadar ki bacardıqca tez onları gerek cübran eləyik, aradan aparaq ki o işler ki var, ki günahlarımızın bağışlanmasına ve belaların bizden uzak olmasına sebepdir. Gerek Allah bizlere tevfik inayet eylesin inşallah ki o günahları özümüzden o cürə cübran eləyək ki Allah bizi dünyada müsibətlərlə, giriftarçılıqlarla Allah, yani o belaları bize Allah'a göstermesin ki o işlerden biri, mühim olan işlerden biri elbette ki istiğfar eləmək, Allah'dan bağışlanmaq diləməkdir ki en ümdə, en birincisi ki tövbe edib istiğfar eləmək. Allah'tan çok bağışlanmaq diləməkdir ki bu bir başka bir mövzudur ki istiğfar hakkındaki çok şirin bir bəhsdir. Ama çünkü mövzudan kənar olduğuna göre fakat bir hadis rivayetle istiyoruz ki kifayetlenek. İmam Hasan aleyhissalatu vesselam Hazretin vaxtında eyleşmişler. Abi deyir, bir şəxs geldi, daxil oldu, şikayet elədi. Dedi, yebne Resulillah, mən əkinçiyəm, filan qəriyədən, filan vilayetten gelmişim. Yağış yağmır, əkinlerimiz quruyur, sahələrimiz quruyur ki, quraqlıq keçir ki, yebne Resulillah, ey Peygamber balası, mənə bir yol göstər, neyinək? Hazret buyurdu ki, ged istiğfar elə, istiğfar eləyin, Allah'tan bağışlanmaq deyin ki, Allah da öz rəhmətin sizdən əsirgəməsin. Bu gedəndən sonra başka bir şəxs geldi, övladı olmurdu ki, neçə ildi evlənmişəm, övladım yoxdu, yəbnə Rəsulillah. Deyə, Həzrət ona buyurdu ki, ged istiğfar elə, Allah'tan bağışlanmaq dilə. Biri geldi başka bir hacət, kasıbçılıqdan, fəqirlikdən əziyyət çəkirdi. Onun çarəsini Həzrətdən soruşdu ki, necə eləyim ki, Allah bərəkət versin, Allah bu yoxsulluqdan məni çıxartsın, bu cür çalışıram da yenə alınmır. Həzrət ona da buyurdu ki, ged istiğfar elə. Bəli, bunu görən bir şəxs, yəni o məclisdə əyləşən bir şəxs dedi ki, yəbnə Rəsulillah, ətətkə ricalun kəsir, bir çox kişilər gəldi, müxtəlif dərdləri vardı. Biri övlad olmamaqdan əziyyət çəkir, biri fəqirlikdən, yoxsulluqdan, biri quraqlıqdan. Amma yəbnə Rəsulillah, bunların dərdləri müxtəlif, amma dərmanı sən bir cürə dedin, hamına dedin ki, ged istiğfar elə, ged istiğfar elə, bu necə olur yəbnə Rəsulillah? Həzrət buyurdu ki, bunu mən Allahın kitabından deyirəm, Qurandan deyirəm. Allah Teala bu cürə buyurur, bu dərmanı Allah öz ibarəmizlə qulluğuza ərz edirik ki, əziz dinləyicilər. Bəli. Aziz tamaşaçılar, Hazret bu ayəni oxudu ki, Allah Teala buyurur, İstəğfiru Rabbəkum innəhu kana qaffara. İstiğfar edin pərverdiyarıda. Bağışlanmaq deyin Allah'tan ki, həqiqətən o Allah çox bağışlayandır. Yursiliz sama aleykum. İstiğfar edin ki, Allah Teala bəlkü yursiliz sama aleykum midrara və yumdidkum bi əmvalin və bənin və yəcəlləkum cənnat. Ki istiğfar eləyin, bağışlanmaq deyin ki Allah Teala buludları göndərsin, yağışlarla dolu buludları göndərsin və sizin mal dövlətinizi Allah Teala ziyadə eləsin, artırsın və oğul uşaq versin Allah sizlərə və sizin üçün gözəl bağ-bağat Allah qərar versin ki Allah Teala Qur'an-ı Kerimin Nuh surəsində buyur ki istiğfar eləyin və Allahınızdan, Pərvərdigarınızdan bunları qazanın. İmam Əleyhissalam buyurdu ki, bəli mən bunu Allahın kitabından deyirəm, Qur'an-ı Kerimdən deyirəm. Bəs elə isə o müsibətlər, bəlalar ki əməllərimizin müqabilində biz müftəla ola bilərik, gərək tez fovran bir istiğfar eləyək, əvvəla istiğfar eləyək ki o bəlaları bizdən Allah Teala dəf eləsin. Və çalışdıqca gözəl əməllər eləmək. Hədislərdə var Əba Əbdillah İmam Hüseyin əleyhissalatu vəssalamın ziyarəti insanın günahlarının, tamamıyla günahlarının bağışlanmağına səbəb olar. Bacardıqca, imkan olduqca Peyğəmbər və Ali Peyğəmbəri ziyarət eləyək və ələl xüsus Kərbəlada Həzrət İmam Hüseyin əleyhissalatu vəssalamın ki ziyarətini Allah tövfiq inayət eləsin ki onu eləyə bilək ki günahlarımızın bağışlanmağına səbəbdir, bəlaların, müsibətlərin ki cübran olmasına, aradan gedməsinə səbəbdir. Bəli, bir para günahlar var, bir para belalar var, müsibetler var, günahlar müqabilindədir. Bəndə günah eləyir,
ki tövbe eləmir, istiğfar eləmir ki və o günahların müqabilində Allah Teala'dan da qazandığı bəla olur. Və ikinci növ günahlar var da bu uqubəti deyil, yəni iqab deyil. Bu savab baxımındandır ki Allah bəndəni müftəla eləyir bir çətinliklə, bir sınaqla. Ki dünya bir sınaq meydanıdır ki Allah Teala möminləri də ki giriftar eləyir və bu ona görə yox ki günahların müqabilində ki həm düzdür, həm o günahları insandan insanı təmizləyir, pak eləyir, həm də xüsusi mükafata görədir ki hədislərdə var innal abde iza kasurat zunubu فَلَمْ يَكُنْ عِنْدَهُ مِنَ الْعَمَلِ مَا يُكَفِّرُهَا اِبْتَلَاهُ اللّٰهُ بِالْحُزْنِ لِيُكَفِّرَهَا. Eğer abd, bir Allah bendesi, onun günahları çok olar. Ve layıklı şayeste emelleri de o kadar olmuyor. Var emelleri. Ama o kadar değil ki günahları tamamıyla aradan aparsın. Allah Teala onu belalara giriftar eder. Çetinlikle, malla, canıyla Allah Teala ki imtihan eder. Belaya müftela eder. Neye göre? Yani hüzünle ki qəm qüssəyə Allah onu aludə eləyər ki çün onun günahlarının kəffarəsi olsun. Üsul-i kafidə İmam Sadiq əleyhissalatu vesselamdandır. Deyir duyən nəbi sallallahu aleyhi və alihi və səlləm ilə təam. Bir gün bir şəxs peyğəmbər sallallahu dəvət elədi. Həzrət çağırıldı, dəvət olundu çörək yeməyə. Bir kəs onu qonaq eləmişdi. فَلَمَّا دَخَلَ مَنْزِلَ Zaman ki Peygamber salavatullah o kişinin evine, onun menziline dahil oldu. نَزَرَ دُجَاجَةً عَلَى حَائِد Hazret baktı gördü ki bir tane bir toyuq ki bu kişinin bu kuşu toyuğu oturubdu divarın üstünde ve bazet bu toyuq yumurtadı ama garibe bir hadise oldu ki bu hadise bu cürdü ki o yumurta divardan ki yani toyuq ki əyləşmişdi düşdü bir mıxın üzərində qaldı. Yəni sınmadı. Yaxınlıqda olan bir indi qədim bu divar hasarlar ki yəqinən taxtadan olubdur ki ağacdan olubdur. Bəli mıxın üzərində qaldı ta ki ev yiyəsi gəldi o yumurtanı götürdü. Və həzrətə çox təəccüblü gəldi. O şəxs gülümsündü. Dedi ya Resulallah təəccüb elədim. Bu hadisədən, bu yumurta sınmadı, mıxın üstündə qaldı, təəccüb elədim bundan. Fəvəlləzi bəəsəkə bil haqqi nəbiyyə. And olsun səni haqq olaraq Peyğəmbər göndərən Allaha. Mən neçə ildir burada yaşayıram. İndiyənə qədər heç bir bəla, heç bir çətinlik ki mən görməmişəm. Bir dənə yumurtanı da Allah, yəni ki, mənə rəva bilmir ki, heç indiyənə qədər bir yumurtam da sınsın, heçə geçsin ki, heç bir mənə zərər indiyənə qədər nə maddi, yəni nə malla, canımla, bir xəstəliklə, heç bir mən zərər görməmişəm ki, Həzrət bunu eşitcək, qalxdı oradan, fə nə həzə Rəsulullah, qalxdı və onun çörəgindən yemədi, onun süfrəsinə əl uzatmadı, dedi ki, əgər bir kəsi ki, bir müsəlman ki, bir kəs ki, Allah onu heç vaxt imtihan eləməyib, malı ilə, çətinliklə, ilə, canı ilə imtihan eləməyib, müftəla olmayıbdır belə bir şeylərə, Allahın ona heç bir niyazı yoxdur. Belə deyək, Allah Teala heç bir ona lütf, mərhəmət göstərməyibdir ki, necə olar insan, bir müsəlman, mömin? Odur ki, Həzrət onun süfrəsinə əl uzatmadan onun evini tərk elədi. Allah öz bəndələrin Allah öz sevimli bəndələrində Allah Teala müftəla eləyibdir, imtihan eləyibdir. İmam Baqir əleyhissalatu vesselam buyurur ki: "İnnallaha iza ahabba abdan ghattahu bil bala ghatta." Allah əgər bir bəndəsini, əbdini dost tutarsa, sevərsə onu bəlalara giriftar eləyər, bəlaya büşər onu. Bəla göstərər çətinliklərlə onu imtihan eləyər. Bəli. İkinci növ bəlalar ki var, bunlar uqubəti deyil, bunlar savab baxımındandır ki Allah Teala müminlərə də bunu göstərər, Qur'an-ı Kerimdə də bunu vədə veribdir ki Allah rəhmət eləsin ki mərhum Füzulunun hər təmənna qılsən ey Arif, bəladan istəkim, hər bəla zimnində min rahat müqərrərdir sənə, etmək olmaz bir bəla,
idrak meyli dil murad, gər bəla çəksən, muradı dil müyəssərdir sənə. Əgər bir təmənna varındır, hər təmənna qılsan, ey Arif, bəladan istə ki, bir təmənna varındır, istəyin varındır, onu bil ki, o təmənnanı Allah Teala bir bəlada, bir müsibətdə, bir çətin imtihanda qərar verir. İnnə məl usri yusra. Ki, bəli, asanlıqlar, ürəyin istədiyi asanlıqlar, o mükafatlar çətinliklədir. Etmək olmaz bir bəla idraki meylidir murad. Dil, qəlbdə olan muradi məqsədi bəlasız qazanmaq mümkün deyil. Gər bəla çəksin, muradi dil müyəssərdir sənə. Əgər bəla çəksin, çətinliklərə müftəla olsun, dözsün, səbr eləsin, imtihandan çıxsın, qəlbində olan o muradva əlbəttə ki, yetişərsən. Bəli, gördük ki, bu bəhsdən, bu söhbətlərdən ki, bir var üqubəti, bir para bəlalar, çətinliklər, müsibətlər ki, var üqubətidir ki, tarix boyu nəzər eləsək ki, zalim hökumdarlar ki, giriftar olublar, zalimlər giriftar olublar ki, bir müsibətlər, bəlalar görüblər. Onların elədiyi əməllər müqabilində, o pis şər əməllər bu müqabilində Allah-u Teala cəza olaraq ki, xəsirət dünya vəl ahirə. Həm dünyanın cəzasını ahirətdə məlum, həm də dünyanın cəzasını Allah onlara göstəribdir. Bir para müsibətlər, bəlalar ki, var ki, möminlərə, ki, tövbəkarlara məxsusdur ki, onlar da günahların kəffarəsidir. Bu bir rəhmətdir. Bu bir rəhmətdir. Amma əzizlərim, söhbətim bu yerində istəyirəm, işarə eləyim. Bir para, bir hissə bəlalar, müsibətlər var. Özdə böyük müsibətlər ki, onları Allah Teala ancaq peyğəmbərlərə və övliyaya Allah onları ki, qarşılarına çıxardıbdır ki, bəs bunların da nəuzu billah o günahlarının mükəffarəsidir. Xeyr. İmam Sadiq əleyhissalatu vesselam vur ki, İnnallaha xəssə əvliyaəhu, İnnallaha yəxussə əvliyaəhu bilməsaib. Allah öz dostlarını məxsus eləyibdir, öz dostlarına bir para bəlalar. Bi qeyri zəmbin. Daha günah müqabilində deyil. Nəuzu billah peyğəmbərlər, imamlar bunlar məsumdur, günahlardan pakdırlar. Amma Allah onlar üçün da bir para bəlalar, müsibətlər Allah Teala qərar veribdir ki, o məxsusi mükafat var ki, o məqamlar var, onlardan ötəridir ki. Bu günləri təəssüflər olsun, bəzi söhbətlərdə Bəni Üməyyə yolun gedənlər ki, bir zaman Bəni Üməyyənin işlətdiyi ibarələri işlədirlər. Necə ki, Ubeydullah İbn Ziyad ki, məlun, İmam Zeynul Abidin əleyhissalatu vəssalama dedi ki, Allah Qur'an-ı Kerimdə buyurur, Ma əsabəkum min musibəh fə bima kəsəbət əydikum. O ayə ki, biz oxuduq xutbədə, onu oxudu. Dedi, o müsibətlər ki, sizə yetişir, öz qazandığınızdır. Bəs Aton Hüseyin ibn Əli, nəuzu billah, ki, o bəla ki, müsibət ki, Kərbəlada gördü, öz qazandığıdır. Həzrət buyurdu, xeyr. Allah Teala Qur'an-ı Kerimdə başqa bəlalardan, müsibətlərdən, çətinliklərdən də söhbət açır. فَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُعُ O günahkarlar üçün olan bəla müsibəti, o ayə onlara aiddir. Amma bu ayədə var Qur'an-ı Kerimin Bəqərə surəsində. فَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُعِ وَنَقْسٍ مِنَ الْاَنْوَالُ وَالْاَنْفُسِ وَالْثَمَرَاتِ Biz, bəli, qorxu ilə, aclıq ilə, mal qıtlığı ilə, canla, meyvə qıtlığı ilə ki, imtihan eləyərik. Nəblüvənnəkum, biz sizləri imtihan eləyərik. Və bəşşiriz sabirin, sonra ayənin mabədində Allah Teala ki, müjdə verginən səbr eləyənlərə, bu imtihanına dözüb səbr eləyənlərə, üzü ax çıxanlara, müjdə verginən Peyğəmbər kimlərdir? Əlləzinə izə əsabətun musibətun qalu inna lillahi və inna iləyhi raciun. O kəslər ki, onlara müsibət baş verəndə, onlar deyərlər ki, həqiqətən Allahınuq və həqiqətən ona tərəf də qaydacaqıq. Allah Teala buyurur, müjdə ver bu kəslərə. Bəli, o ki, qaldı övliya və cəzahum bima səbəru cənnətən və xərirə. Əl-İnsan surəsində Allah Teala Qur'an-ı Kerimdə Əhl-i Beyt haqqında nazil olan surədir. Bilirsiniz, əzizlərim,
Allah bu surede bu cüre buyurur ki فَزَزَاهُمْ بِمَا سَبَرُوا جَنَّةً وَحَر۪يرًا Onların mükafatı Allah tarafından çetinliklere, müsibetlere sabr ettiklerine göre Allah'ın o sınav, o imtihanlarına, o müsibetlere, çetinliklere sabr ettiklerine göre cennet bağlarıdır, cennat. Ki cennet giyimleri, ipekler. Ki Allah Teala məxsus eliyibdir ki peygamberlere, imamlara ki məxsusi müsibetler var ki ama günah müqabilinde yok, o mükafatdan ötəri. Necə ki Hazret Əba Əbdillah İmam Hüseyin aleyhissalatu vesselam canımız feda olsun Mədinəni tərk elədi, Məkkəyə gəldi və oradan da Əraqa yollandı ki nəhayət ki Kərbəlada şəhid oldu. Mədinədən çıxanda ki neçə kəsbiri də Muhammed Hənəfiyyə ağladı və bəkə saətən danışdı, ağladı və yalvarırdı ki, bir qovlu ki ey imam gedmə gilən, Kufə əhlinin çağırışına gedmə gilən ki onların bir vəfalığını yada salırdı, yada varlıq elirdi, gedmə gilən ki amma Hz. İmam Hüseyin əleyhissalatu vesselam neçə kəlmə ki danışdılar, söhbət elədilər. Biri də bu cür ki rüyada yatdım, yuxumda cəddim Resulullahı gördüm. Həbibi ya Hüseyin və Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm mənə bu cürə buyurdular. Ey əzizim, həbibim, sevimli Hüseynim, həbibi ya Hüseyin, innel leke fil cennat dərəcat, həqiqətən sənin üçün behiştə, cənnətlərdə, behiştə məqamlar var, dərəcələr var. Lən tənaləha illa bi şəhadə. Sən o məqama, behiştin o məqamına, Allahın o mükafatlarına yalnız və yalnız şəhadətlə nail olacaqsan. Bu bir əhddir ki, Allahla olan Əbu Əbdillah İmam Hüseyin əleyhissalatu vesselamın ki, Allah Taala ilə olan əhdi, bunu Allah bu cürə görmək istəyirdi. O müsibət ki vardı, Əbu Əbdillah İmam Hüseyin əleyhissalatu vesselam onu gördü. Əzizlərim, bu o növdəndir ki Allah Taala onu məxsus eləyibdir ki, öz əzizlərinə, öz sevimlilərinə, peyğəmbərlərə, imamlara ki. Allah'a and verir izzəti cəlalına, Allah Taala Peygamber, Ali Peygamber'in yolunda bizleri sabit qədəm eləsin inşallah. Allah səni Hazret Əba Əbdillah İmam Hüseyin əleyhissalatu vesselamın ki hörmətinə and verir. O ağanın məktəbində bizi dərin aşina qərar ver. Bizi müsibətlərlə, giriftarçılıqlarla Allah imtihan eləmə. Xuda pərvərdigara bizi o bir para imtihanlar ki ona təhammül eləyə biləcək, səbr eləyə biləcək ilahi pərvərdigara və o imtihanlardan da bizi üzü ax çıxartkinan ki Əba Əbdillah İmam Hüseyin əleyhissalatu vesselamın bəli ki əzizlərim gördüyü müsibət o bəla həmin o növdəndir ki yenə təkrar-təkrar qulluğuza, xidmətizə ərz edirəm onu Allah Taala öz əzizlərinə Allah onu öz əzizləri üçün qərar veribdir ki, beqovlu şair, xatiri yar, əgər aşiqə azar istər, gərək azar çəkər aşiq, əgər yar istər. Küfrüdür aşiqə əndişəyi sihhət qılmaq, yar əgər aşiqini dərd ilə bimar istər. Allahümə səllə ələ Muhammedin və Ali Muhammed, bu da pərvərdigara Peyğəmbər, Ali Peyğəmbər hürmətinə günahlarımızı bağışla ginan, ilə pərvərdigara Peyğəmbər, Ali Peyğəmbərin dünyada ziyarətlərin, ahirətdə şəfaətlərin bizlərə nəsib elə, zamana imamının, nazənin müqəddəs qəlbini bizlərə münasib xoşnud elə. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.